Ay yayda Afa xanım geldi, nə gözəl bir gün oldu, nə gözəl yurtacı necə əl qabiliyyətlər var. Bəli, bəli. Sən doğrudan Afa xanım zarafatla deyirdin, yox sən özün pişirmişdin onların hamısını? Hamısını. Hamısını sən özün pişirmişdin. Hele dadlı ləzzətli. Bəli. Bəs bu yetim niyə bu gündədir? Bu niyə arıqdır bəs? Ama bunu kökətdir biraz da. Sən inanırsan ki, mən doymadım bu kızın necə əl qabiliyyəti var. Özü çox, bax, peşəkar, çox savadlı, belə aktrisa kimi çok güçlü daha güzel. Çok güzel, her ikisi. Ben çok beğenirim. Tamaşalarda çok oluram. Bu benim anam kimi de. Bu oğlan da çok. Evdekiler çeşit işte pişirmiyor, qonaqlar çeşit her şey pişirmiyor. Yok, ben eğer bunlara bir hafta gelip gelsem, ben birisi tank boyda olaram. Ki bu kız ki bu kadar dadlı yemeğler pişirir. Ay balam bu yazık niye? Şeyin genetikasında var ve aynı zamanda o keçmiş rəqqas olduğu için mütəmadi olarak klasik siz benim kimi səhneye çıxıb hərəkət eləsəz, siz məndən darıq olarsınız. Mən razıyam.